Qubanın Vladimirovka kəndində 150-dən çox evin sakinləri təbii qazın olmamasından şikayətçidir. Həmin əraziyə 20 il öncə köçən sakinlərin əsas sosial problemi mavi yanacağın yoxluğudur. Baxmayaraq ki, yeni salınan məhəllələr ilə qaz xəttinin keçdiyi yerin arasındakı məsafə 60 metrdən də azdır. Lakin sakinlər təbii qazın istisinə qızına bilmir. Aidiyyatı qurumlara edilən müraciətlər isə nəticəsizdir. Baş çəkiblər, hesablayırlar, bu qədər smetə tutulub, vəsait olan kimi tədbir görüləcək deyib, bu vaxta kimi heç bir tədbir görülmür. Mən 3 maşın odun yandıram, 150 nəfəri 3 maşından vur, gör, meşənin yarısı qırıldı, getdi. Bir yandan yaşlılıq deyirik, əkmək, becərmək, bir yandan da qırıb getiririk, doğrayıb, basıb yandırıq. Mənə də ziyandı, mənə təbiyyətinə də ziyandı, vətənimə də ziyandı. Məcbur onda nəsə yandırmağa? Ya kesin meyvə ağaclarımı yandırmalıyam, ya meşəni qırmalıyam. Sakinlər yanacaq növü kimi odundan istifadə edir. Bir maşın odunun qiyməti isə 250-300 manat arasında dəyişir. Qış fəslində orta hesablı evin qızdırılması üçün 2 maşın odun tələb olunur. Bu isə sakinlərə baha başa gəlir. Məhəllələrdə qaz xəttinin çəkilişi üçün layihələndirmə işləri də aparılıb. Qaz xəttlərinin ötən ilin yayında çəkiləcəyi bildirilsə də, hələ ki işlərə başlanılmayıb. Məcbur o ki, borcu xərc eləyib, o pulun nəqd verib, 2 maşın, 3 maşın odun pulun 600 manata yaxın civarında pul verib alaq, sonra onu işlətək. Qaz belədir ki, hər ayda 30 manat, 40 manat, 50 manat maaşdan mı, nədən mi, axırı düzüb qoşub dövlətin pulunu ödəyəmək olur. Bir var nəqil ödəniş etmək, bir də var ki, aylıq ödəniş etmək. Xaçmaz Regional Qaz İstismar İdarəsindən bildirdilər ki, sözü gedən əraziyə qaz xətti çəkmək üçün sakinlər təşəbbüs göstərməlidir. Onlar ya Azərqazın yerli idarələrinə, ya da asan xidmət mərkəzlərinə müraciət edərək istəklərini reallaşdıra bilərlər. Qazlaşdırılan yaşayış yerlərində yeni salınan məhəllələrə mavi yanacağın çəkilməsi sakinlərin vəsaiti hesabına aparılır. Çünki yeni qaz xətlərinin çəkilməsi özəl podratçı şirkətlər tərəfindən aparılır. Elnur Abdurrahmanlı, Vaqif Nurəhmədov, Quba.